İşıqlı may günlərinin birində qədim Naxçıvanda sadə bir azərbaycanlı ailəsində əqli, zəkası, zehni idraki, hökmü qüdrəti və siyasəti ilə dünyanı mat qoyacaq bir bəşər övladı dünyaya gəldi. Valideynləri ona Heydər adı verəndə hələ bilmirdilər ki, bu məsum körpə Şeyx Heydərdən də şöhrətli bir şəxsiyyət, bacarıqlı, qüdrətli sərkərdə olacaq. Bəli, bu gün yaşasaydı 97 yaşını qeyd edəcəkdi. Allah rəhmət etsin. Gözlerinde açılı bu milletin seheri, senin adınla bağlı bu halkın her zaferi. Kedemin değen yerde sehralarda gül açır, Gülistan'a çevrilir yurdun kendi şehri. Güneş doğur ele bir harda çekilir adım, dosta fəxarət gelir, gözü kör olur yadın. Azerbaycan deyende seni düşünürük biz, azadlığı inamı halga sen bağışladın. Sen ele bir zirvesen, külekler Heydər söyləyəcək, Heydər xalqım deyəcək, xalq Heydər söyləyəcək.